Biz əvvəllər dəfələrlə bildirdiyimiz kimi artıq razılaşdırılmış 3 prinsip əsasında sülh gündəliyinə sadiq qalırıq. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan Xarici İşlər Nazirliyində səfirlər üçün keçirilən yeni il qəbulunda deyib. Ümid edirik ki, son vaxtlar regionda və region ölkələrində baş verən hadisələr sülh prosesinin qəsdən ləngidilməsinin baş verdiyini göstərmir. Paşinyan qeyd edib.